Ukraynanın Çernigov vilayətində neft anbarı vurulub. Yeniyabaz.com Unyana istinadla xəbər verir ki, bu barədə Ukraynanın Fövqəladə Hallar Dövlət Xidməti məlumat yayıb. Bildirilib ki, Çudinov küçəsində ümumi tutumu 5000 kubmetr olan çənlər alovlanıb və yanğın hazırda da davam edir. Həlak olanlar və xəsarət alanlar barədə məlumat dəqiqləşdirilir, məlumat da deyilir. Yanğının söndürülməsinə Fövqəladə Hallar Dövlət Xidmətinin 25 yanğın söndürəni və 9 texnikası cəlb olunub. Ukrayna artıq xarici könüllüləri qəbul edir. Yeniyabaz.com xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski deyib. İlk 16 min nəfərlik könüllü ölkəyə gəlib. Onlar bizim azadlığımızı qorumaq üçün gəliblər, o qeyd edib. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.